Bir sual verməsəm cənab nazir. Bu Azərbaycanın müxtəlif bölgələrində xidmət çəkən əskərlər müxtəlif şəraitdə çəkirlər bunu. Elə bölgələr var ki, orada fəal döyüş hərəkətləri həmin rayonun ərazisinə yaxın yerlərdə cərəyan eləyir bu gündə. Və elə rayonlarımız da var ki, məsələn, həm döyüş zonasından uzaqdır, həm də tutaq ki, lap elə Bakının mərkəzindədir hərbi hissələr. Bu hərbi hissələrdə xidmət edən qulluqçuların maaşı və məvacibində fərqlilik varmı? Yoxsa eyni maaşları alırlar? Tamamilə düz deyirsiniz. Ancaq mən bir şey qeyd edeyim ki, praktiki olaraq bizim islahatlar da ona yönəlibdir ki, bizim ordunun haradasa bir yaxın vaxtda bəlkə də 90% döyüş bölgəsində olacaq. 90% döyüş bölgəsində olacaq və döyüş təcrübəsi toplayacaq və biz onları mərhələ-mərhələ dəyişirik ki, hamısı bax bu sınaqdan keçsin, bu təcrübəni toplansın. Tam öyle düz buyurursunuz ki, kim döyüş bölgesinde de onun tabii ki maaşı da arkada yerleşen hərbiçilərdən qat qat çoxdur. Ancak bir şey mən toxunmaq istəyirəm. Son vaxtlar biz nəylə üzləşdik? Şəxsiyyət könüllü şəkildə müraciət edir, könüllü şəkildə cəbhə bölgəsində xidmət eləmək istəyir. Əvvəllər söz-söhbət gəzirdi ki, yəni ki, indi müxtəlif üsullardan istifadə edib geriyə çəkin. Tam məsuliyyətimlə deyirəm, tam səmimi deyirəm. Şəxsiyyət indi zabitli əskəri ön cəbhədə xidmət eləməyə can atır. Hətta mən bir şeydə toxunum. Əgər xatırlayırsınızsa, iyul-avqust ayında 2014-cü ildə fəal döyüşlər başladı cəbhədə, xüsusilə də Ağdam və Tərtər istiqamətində. Mən o vaxtlar cəbhə bölgəsində idim. Möhtərəm cənab prezident də birbaşa cəbhə bölgəsində gəldi və orada müşavirə keçirtdi və bu şəxsiyyətə böyük ruh yüksəkliyi verdi. Və sonra bu müşavirədən sonra mən öz komanda qərargah qurumun yerini dəyişirdim və hərəkət edən vaxtı polis rəisləri mənə müraciət elədi. Cəbhə bölgəsindən biraz uzaqlaşandan sonra yerimi dəyişəndə müraciət elədilər ki, dedim nə olubdu? Deyirlər ki, burada könüllü şəkildə yüzlərlə gənclər Gəncədən, digər şəhərlərdən, Yevlaqdan, obrisindən, Mingəçevirdən, rayonlardan tökülüşüb gəlirlər, döyüşmək istəyirlər düşmənlə. Bu çox sevindirici haldır. Mən sizə deyim ki, xatırlayırsınız 92-ci illərdə, 93-cü illərin əvvəllərində bəzi hallarda yayınmaq istəyirdilər, avtobusdan zaten düşürdüb cəbhəyə aparırdılar. İndi baxın fərqə, nə qədər böyük fərq var. Xalqın ordusuna inamı, xalqın Ali Baş Komandanının dəstəkləyi, xalqın qələbəyə inamı. Bu çox yüksək göstəricidir. Və mən deyim ki, bugün ordudakı olan ruh yüksəliyi və ordunun xalqın dəstəyini hiss eləməsi, möhtərəm cənab prezidentdən yüksək qiymət verməsi ordunun fəaliyyətinə, ordunun etimadı doğrultmaq üçün daha yüksək səviyyədə döyüş hazırlığını təşkil etməyə vədar eləyir. Yəni bu maddiyatı, məvacibi, maaşı arxa plana keçirir. İnsanlar onsuz cəbhə bölgəsində xidmət etmək istəyirlər. Elədir. İnsanlar cəbhə bölgəsində xidmət eləmək istəyirlər. Bilirsiniz, ilk növbədə biz millətimizə, vətənimizə, xalqımıza xidmət edirik. Bu əsas məsələdir. Biz öz vətənimizi azad etməliyik. Təbii ki, indi sosial məsələlər də lazımlı məsələdir. Ancaq biz tərbiyə işini keçirəndə ilk növbədə ilk sual qoyuruq ki, sən milləti və xalqı və vətəni və hansı xidmətlə cavab vermək istəyirsən münasibətində və belə deyək, fəaliyyətində. Can Nazir, bu bizim söhbətimizdə keçən dəfə belə bir məqam yarandı və siz dediniz ki, Azərbaycanın silahlı qüvvələri bir yandan NATO standartlarına keçir, digər tərəfdən təbii problemlər yaranıb, çünki NATO üzvü olan dövlətlər bizə silah satmırlar. Və bugün həmin sualı mən təkrarlamaq məcburiyyətindəyəm. Azərbaycanda Müdafiə Nazirliyinin, silahlı qüvvələrin ştat strukturu tam olaraq məndə olan məlumata görə NATO standartlarına keçib. Amma demək olmaz ki, tam biz artıq NATO standartlarına oturuşmuş silahlı qüvvələrə malikik. Qarışıq bir sistem var məndə olan təəssüratı görə. Biraz Sovet sistemi, biraz NATO sistemi. Hansı əngəllər yaranır və siz vəziyyətdə necə çıxırsınız bu iki qarışıq sistemin difuziyasında? İndi Sovet sistemi bizdə qalmayıbdı. NATO sisteminin standartlarını danışaraq ilk növbədə mən xüsusi qeyd etmək istəyirəm ki, ikili standartlar haqqında danışaq. Azərbaycanın torpaqları işğal olunubdur. 4 qatnəmə var, torpaqlar azad olmur. Və bu şəraitdə Azərbaycana yönələn belə deyək, haqsızlıqlar, Azərbaycana silah satmırlar,
Azərbaycanın avadanlıq satmırlar NATO dövlətləri. Eyni yanaşma, yəni ki, Ermənistanı var, ancaq bizdə məlumatlar var. Bəzi Avropa dövlətlərinin silahları Ermənistanda var. Gizlincə bunu satırlar. Bu da ikili standartlar. Axı, bizim işimiz haqq işidir. Beynəlxalq təşkilatlar hamısı Azərbaycanın torpaqlarının işğalını qeyd edir. Ancaq bununla yanaşı NATO dövlətləri bizə silah satmır. Təbii ki, tam şəkildə NATO standartına keçmək üçün biz gələn NATO silahlarını əldə edək. NATO standartları nə deməkdir? O deməkdir ki, əgər NATO-nun belə deyək, uçağı gəlib bura gəlsə, düşsə, biz gələk standart olaraq avadanlıq olsun ki, biz bunu tam təmin eləyək, biz buna qulluq eləyək ki, bu yolunu davam eləsin. Misal üçün deyim, kiçik bir misal. Ya da bizim, belə deyək, silahlarımız eyni olsun ki, bir onların kalibri ilə bizim kalibri, əgər bizim onların silahı yoxdursa, necə ola bilər ki, bizim onların eyni standart olsun? Mən belə də çox belə cüzi misallar çəkirəm. Bununla yanaşı biz təbii ki onların təhsil sistemindən, döyüşün təşkili, sənədlərin hazırlanması, xəritələrin əsasən bu əməliyyat işində, döyüşün planlaşdırmasında bundan geniş istifadə edirik və bizim bu təhsil sistemində kitablarımız, döyüş sənədlərimiz və digər belə deyək, sənədlərimiz standartına uyğundur və biz bunlardan geniş istifadə edirik. Mən bir məsələyə toxunmaq istəyirəm ki, bizim qardaş Türkiyənin təcrübəsindən biz geniş istifadə edirik. Bildiyiniz kimi, Ali Başkomandan Möhtərəm Cənab Prezidentin tapşırığı ilə xüsusilə son zamanlar biz Türkiyə ilə birgə təlimlərin də sayını çoxaltdıq. İntensivləşibdir. Ancaq 2015-ci ilin birinci yarısında biz 4 iri miqyaslı təlim keçirdik. Həm quru qoşunların, həm burada Bakıda, Bakının ətraf olan poligonlarında, həm Naxçıvanda, həm hava hücumundan müdafiə qoşunlarının birgə təlimlərini keçirdik, həm hava qüvvələrinin təlimlərini birgə keçirdik. Bu çox önəmli təlimlərdir, təcrübə ilə bölüşdük. Digər tərəfdən bir-birimizin belə deyə, həm güclü, həm zəif yerlərini bildiyi və birgə onları təhlilini apardı. Bu çox önəmli bir məsələdir. Onu da əgər qeyd eləsək ki, Türkiyə ordusu NATO-nun ən güclü ordularından biridir, ən təcrübəli ordularından biridir. Təbii ki, bizim belə şansımız var, biz gələ bundan bəhrələnək. Dilimiz, dinimiz, millətimiz birdir. Ona görə də biz bundan istifadə eləyəcəyik. Xüsusilə də möhtərəm cənab prezidentin tapşırığı var ki, bax bu istiqamətdə biz işlərimizi geniş istifadə eləyək Türkiyə silahlı qüvvələrinin təcrübəsindən. Mən başa düşməyə başladım. Deməli NATO Azərbaycana silah satmır. Amma Türkiyə NATO-nun üzvüdür, Türkiyəyə silah satır. Və Azərbaycan iki dövlət, bir millət olaraq fərq nədir ki, ona silah satmır, Türkiyə silah satır. NATO standartlarına burada keçir, amma silahın çatışmazlığı ilə olan o boşluğu Türkiyədə Türkiyə silahlı qüvvələrlə keçirdiyi hərbi təlimlərlə doldurur. Düz başa düşürəm. Biz ondan istifadə edirik. Mən bir şey də deyim ki, ümumiyyətlə biz ordunun təkmilləşdirməsi, təchizatı hamısı real bizim qarşımızda duran vəziyyətə uyğun həyata keçirdirik. Bizim torpaqlarımızın azad olunma vaxtı nə bizə ehtiyacımız olacaq, nədən biz istifadə eləyəcəyik. Bax, bu istiqamətdə biz həyata keçiririk, öz də mən istədiyim uğurla həyata keçiririk və artıq bu, belə deyək, döyüş təcrübəsi də artıq göstərdi ki, biz düzgün yoldayıq. Bizim silah və avadanlığımız tam bizə imkan verir ki, biz tədbirlərimizi həyata keçirdik və düşmən bizdən bacarmadı. Düşmən vahəmə içində düşdü ki, bunlar hardan çıxırlar, nə iş görürlər, necə vururlar və hara gedirlər. Hətta biz, indi burada biraz balaca siri açım, bunların telefon danışığında eşitdi. Biri obrisindən mərzəli yüksək rütbəliyə ki, bunlar elə bir yerin altından çıxdılar, yerin altından itdilər. İşlərini gördülər, çıxdılar, getdilər, heç nə eləyə bilmədi. Bunu biz deməliyik, Azərbaycan xalqı bunu bilməlidir. Mən fəxr edirəm bu informasiyaları eşitdiyimə görə və Azərbaycan tamaşaçılarının da yerinə fəxr etmək istəyirəm. Biz indi istəyirəm biraz da, mən öz təəssüratımı bölüşürəm, bəlkə də səhv edirəm, bilmirəm, bu istiqamətdə də danışaq. Mənə elə gəlir ki, Azərbaycan silahlı qüvvələri Ermənistan üçün çoxdur, həddən artıq çoxdur. Naxçıvan Muxtar Respublikasından danışaq. Elə başa düşürəm ki, Naxçıvan Muxtar Respublikasının hərbi texniki təchizatı o səviyyədədir ki, tək başına Ermənistan ötəsindən birinci dəyə gələ bilər. Naxçıvan ordusu haqqında, silahlı qüvvələrimizin Naxçıvan hissəsi barədə nə deyə bilərik biz? Naxçıvan Muxtar Respublikasının təhlükəsizliyi möhtərəm cənab prezident silahlı qüvvələrin Ali Başkomandanın xüsusi diqqət
diqqət və nəzarət altındadır. Cənab prezidentin tapşırığı ilə Naxçıvanda alayətdə ümumi ordu yaradıldı. Və bu alayətdə ümumi qoşun ordusu tam şəkildə qısa bir müddətdə müasir silahla təchiz olundu. Və bu mən dediyim islahatlar mərhələli şəkildə Naxçıvanda daha sürətlə həyata keçirildi. Və bu gün mən deyə bilərəm ki, tam məsuliyyətimlə ki, Naxçıvanda yerləşən bizim belə deyək hərbi hissələr və ordu yüksək səviyyədə Naxçıvan təhlükəsini təmin eləyə bilər. Həm təchizat baxımından, həm professionallıq baxımından, həm də belə deyək sosial bazası da onun çox möhkəmdir. Hətta mən sizə deyim ki, bəzi bu sosial bazasını möhkəmləndirmə işləri orada daha tez başlamışdılar və belə deyək, onlar məsələləri həll eləyiblər. Bugün Naxçıvanda yerləşən hərbi hissələrin sosial bazasında heç bir problemlər yoxdur. Bununla yanaşı, çevik, operativ şəkildə bütün o belə deyək, çağırışlara cavab verməyə qadir bir ordudur. Biz mərhələ-mərhələ bu məsələni həyata keçirdik. Mən deyim ki, burada Naxçıvanda bütün qurumların dəstəyi də hiss olunurdu və biz birinci təlimləri keçirdəndə artıq gördük ki, belə deyək, qarşıda duran vəzifəyə nail olmuşuq. Bu yaxınlarda bilirsiniz ki, Türkiyə Silahlı Qüvvələrin birlikləri ilə birgə bir təlim də keçdi Naxçıvanda. Bu təlimlərdə mən də iştirak elədim, mən də baxdım həm hazırlıq mərhələsinə, həm də belə deyək, aktiv mərhələsinə də baxdım. Çox maraqlı bir məsələ ilə də mən sizə deyim ki, çox maraqlı bir məsələdir ki, yüksək səviyyədə hədəflərin vurulması da qeyd olundu. Hətta orada Türkiyə Silahlı Qüvvələrinin 3-cü ordu komandanı da iştirak eləyirdi. Və biz onunla indi hər şeyi çəkib göstərmək olmur. Ancaq biz onunla mərhələli şəkildə bütün bu belə deyək, təlimləri izlədik, qiymət verdik və təhlil etdik. Və o da qeyd elədi ki, yüksək səviyyədə təlimlər həyata keçirilmişdir və şəxsiyyətin hazırlığı yüksək səviyyədədir. Və mən xüsusi qeyd etmək istəyirəm. Əgər siz fikir verirsinizsə, biz təlimləri artıq maksimal olaraq döyüş şəraitinə yaxın keçirdirik. Bütün təlimlər döyüş atışlı keçirdirik. Bütün döyüş usullarını tədbiq edirik. Bütün qoşun növlər iştirak edirik. Tank qoşunları, piyada qoşunları, hava hücumundan müdafiə qoşunları, hava qüvvələri, gecə və gündüz və gecə keçirdik. Və mən sizə deyim ki, gecə də biz təxliyə kimi yarıları vurulmuş texnikadan təxliyə etmək kimi biz bütün usullardan istifadə edirik. Və şükürlər olsun ki, bu il biz ona yaxın belə iri miqyaslı döyüş atışlı təlimlər keçirdik, bir dənə ölüm itimi olmadı. Bu da şəxsiyyətin yüksək hazırlığından deyil. Və çox önəmlidir ki, biz burada əsas məqsədimiz də komandirlərin, qərargahların idarə etmə imkanlarını araşdırırdıq, yoxluyurduq və təkmilləşdirirdik. Burada da çox böyük irəli iş var. Komandirlər sərbəst şəkildə gərək onu müasir döyüşü aparsın, təşkil eləsin, planlaşdırsın, qəflətin qabağına çıxan məsələləri, qərarları qəbul eləsin. Bax, burada da böyük irəli iş var, çox önəmli məsələdir. Buna da nail olmaq üçün bilirsiniz, bir günün, iki günün işi deyil, kompleks şəkildə bax, bütün bu islahatlar bunun nəticəsini verir artıq. Və yeri gəlmişkən, təlimlərdən danışırıq, biz daha çox Türkiyə ilə, Türkiyə Silahlı Qüvvələri ilə birlikdə təlimlər keçirik. Yoxsa mən yanılıram bəlkə, məndə tam məlumat yoxdur. Məsələn, Rusiya ilə də, İranla da, tutaq ki, Gürcüstanla da, digər qonşu dövlətlərlə də axı bizim təlim keçmə imkanlarımız var mən bilən. Yoxsa bu təlimlərə hələ başlamamışıq, bəlkə başlamışıq, məlumat yoxdur. Qardaş, Türkiyənə mən dedim. Bizim bu yaxınlarda Rusiya ilə, Rusiya Federasiyası ilə dənizdə təlimlərimiz planlaşdırıbdır və yaxın vaxtda həyata keçirdəcəyik. Mən deyim ki, cənab prezidentin tapşırığı ilə artıq bu istiqamətdə işlər planlı şəkildə planlaşdırılır, planlaşdırılır və planlı şəkildə həyata keçiriləcək. Biz digər sahələrdə də Rusiya Federasiyası ilə əməkdaşlığımızı gücləndirməyə fikrimiz var və burada da biz indi müvafiq qurumlara tapşırıq vermişik və onlar bu üzərində işləyirlər.
İran İslam Respublikası'nın bizim dost komşu devletimizdi. Burada da işler planlı şekilde hayata geçirilir. Artık biz karara gelmiş ki birge müşterek komisyon yaradak ve bu müşterek komisyon işleri planlaştırsın ve planlı şekilde hayata geçirir. Sonuçta ben hesap edirim ki eğer İran İslam Respublikası'nın Müdafiye Nazirliğinin rehberliği hürmetli nazir destek verirse biz geleceğde onlarla da birge təlimleri planlaştırmağa nəzərdə tuturuq. Bu həm təcrübə mübadiləsidir, həm də bu iki ordunun yaxınlaşmasına xidmət eləyəcək. Bizim Gürcüstanla bir komanda qərargah təlimlərimiz artıq bir iki dəfə həyata keçirilibdir və onların əsas mövzusu bizim bu belə deyək nəqliyyat dəhlizlərin və neft və qaz dəhlizlərin təhlükəsizliyidir. Üç tərəfli bizim görüşlərimiz də oldu. Türkiyə, Azərbaycan, Gürcüstan və bu istiqamətdə biz planlarımızı həyata keçirdirik, uyarlılıq tədbirləri həyata keçirdirik və gələcəkdə birgə təlimləri də həyata keçirməyə planımız da var. Rusiyanın təlimlərimiz olur, İranın təlimlərimizin ola bilməsi perspektivi var, Gürcüstanın təlimlərimiz olub, Türkiyə ilə təlimlərimiz olur, Ermənistanlardakı döyüşürük də. Bu təlimdən artıqdır. Biz qonşularla yaxşı münasibət qururuq və buna göstəriş var dövlət rəhbərliyi ilə və bizim heç bir dövlətin torpağında gözümüz yoxdur. Ermənistan ise bütün etrafta olan devletlerine iddiayına yanaşır. Bizim torpaqlarımızı işgalır. Tabii ki biz onlara karşı amansızcılıkla vuruşacağız. Bəli, inşallah. Qayıdaq söhbətimizin əvvəlində bizim yarımçıq olan yerimizə. Danışdıq ki, Xəzərin beynəlxalq əhəmiyyəti artır. Xəzər artıq, necə deyirlər, coğrafi vahid olaraq göllükdən çoxdan çıxıb, dənizlikdən çoxdan çıxıb, hətta bəzi mərhələlərdə okeanları eləyə biləcəyini eləyir. Belə bir vaxtda Azərbaycanın silahlı qüvvələri Xəzərin reallığına, Xəzər reallığına, hərbi dəniz donanmasına, ümumiyyətlə hərbi dəniz bazalarına hansısa bir yeni yanaşma ortaya qoyacaq mı? Nələrsə olacaq mı bu istiqamətdə? Mən sizə möhtərəm cənab prezidentin çıxışını xatırlatmaq istəyirəm. 2014-cü ildə ilin birinci yarısının yekunları ilə əlaqədar cənab prezident dedi ki, tapşırıq verirəm və yaxın vaxtda bu istiqamətdə planlı şəkildə islahatlar həyata keçirilməlidir. Artıq bu islahatların birinci mərhələsinin biz şahidi olacaq bu yaxınlarda. Artıq biz bu yaxınlarda hərbi dəniz qüvvələrin bazasının açılışında olacaq. Müasir baza. Gəmilərin təmiri və təkmilləşdirilməsi istiqamətində işlər aparılır. Mövcud gəmilər texniki baxımından son bir il yarımda böyük işlər görülübdür, təmirlər həyata keçirilibdir və yeni gəmilərin qurulması ilə əlaqədar da tapşırıqlar veribdir. Proyektlər işlənilir. Artıq bir neçə proyektlərin üstərində durulubdur. Və bizim bildiyiniz kimi Xəzərdə ən böyük Azərbaycan gəmi qayırma zavodu var. Yeni inşa olubdur və bu zavod da artıq tapşırıq alıbdır ki, bu hərbi gəmilərin tikilməsi ilə əlaqədar işlər həyata keçirsin. Mən bilən onlar da bu istiqamətdə işləyirlər. İndi hansı proyektin üstündə biz durmuşuq, mən burada demək istəmirəm. Ancaq mən sizi tam əmin eləmək istəyirəm ki, bu istiqamətdə işlər gedir. Şəxsiyyətin hazırlığı ilə əlaqədar, döyüş hazırlığı ilə əlaqədar burada da çox böyük işlər görülür. Hətta mən istəyirəm ki, bax, hərbi dəniz qüvvələrin peşə hazırlığının yüksəlbilməsi ilə əlaqədar burada biz daha çox qardaş Türkiyənin imkanından istifadə edirik. Bugün dəniz akademiyalarında və dəniz məktəblərində, hətta liseylərində biz şəxsiyyəti göndəririk ki, onlar daha çox orada təcrübə toplasınlar və şəxsiyyətin, zabitlərin hazırlığını təkmilləşdirsinlər. Burada biz xüsusi qeyd etmək istəyirik ki, bax, bir pilotların daha çox üstünlük verir. Bir də dəniz zabitlərin. Quru qoşunların zabitləri də orada çox sayda oxuyur. Ancaq biz indi hətta belə balaca bir sirri açım ki, biz çoxlu sayda hərbi liseyə gəncləri göndərmişik ki, onlar uzun müddət belə deyək, orada təhsil alıb, müasir samolyotlarda təcrübə toplub uçmağa öyrənəndən sonra o vaxta kimi Azərbaycan da öz samolyot parkını da təzələyəcək, dünya standartlarına keçəcək. O zaman biz bu hazır mütəxəssislər alacaq. Artıq bunlar hamısı uzun müddətli planlar cızılıb, planlaşdırılıb və həyata keçirilir. Çox maraqlı informasiyalardır. Yenidən bir sualım var, onu icazə versəz verim.
Biz deməli NATO ilə əməkdaşlıq eləyirik, elə bil ki Türkiyə səviyyəsində daha çox. Türkiyədə də pilotlarımız, Türkiyə bizə kömək eləyir təhsil məsələlərində filanda və biz Türkiyənin hərbi təlimlərində birlikdə iştirak eləyirik. Amma eyni zamanda NATO ilə bil ki təlimlər azalıb. Məsələn bu yaxınlarda İrəvanda olan təlimdə də desən hansısa bir tədbir var idi, təlim idi, bilmirəm nə idi, hansısa bir toplantı var idi, bilmirəm, dəqiq xatırlamıram, amma İrəvanda NATO-nun hansısa layihəsi var idi və biz orada getmədik. Mən bilmirəm bu Ermənistana etiraz jesti idi yoxsa NATO etiraz jesti idi, amma Azərbaycan iştirak eləmədi. Azərbaycan NATO qarşısında o proqramlarda götürdüyü öhdəlikdə tam şəkildə iştirak eləyir. NATO ilə bizim heç bir problem yoxdur. Ermənistanda toplantı idi. Ona görə də biz bu toplantıya qoşulmadıq, iştirak eləmədik. Ancaq mən deyim ki, bu il və keçən illər NATO ilə birgə təlimlərdə Azərbaycan Silahlı Qüvvələrinin şəxsiyyəti iştirak eləyibdir. Bugün NATO-nun müxtəlif qərargahlarında Azərbaycan zabitləri fəaliyyət göstərir. Daimi. Ona yaxın bizim zabitimiz bütün NATO-nun qərargahlarında fəaliyyət göstərirlər və biz bu sayı çoxaltmaq fikrindəyik və oradan onların təcrübəsini öyrənirik və bütün o məlumatları, sənədləri biz alırıq. Bununla yanaşı Türkiyə ərazisində keçirilən təlimlərdə biz iştirak elədik, Almaniya ərazisində keçən təlimlərdə biz iştirak elədik və bu təlimlər davam eləyir. Bizim əməliyyat konsepsiyası taburumuzda tam hazırdır, qiymətləndirməni keçdi, yüksək qiymət aldı, ikinci mərhələ, sonuç mərhələdə burada NATO-nun generalı da gəldi, iştirak elədi, yüksək qiymət verdi. Planlarda bizdə heç bir problem yoxdur və biz bunu planlı şəkildə həyata keçirdirik və onların təcrübəsindən istifadə edirik və onlar da hər yerdə təsdiq edirlər ki, Azərbaycan öhdəliklərini tam şəkildə bu belə deyək, təlim baxımından və planlı konsepsiya baxımından hamısını həyata keçirdir. Avropa oyunlarından sonra nələrin olacağı barədə erməni mətbuatında həddən artıq həyəcan dolu, nigarançılıq, hətta təlaş dolu məlumatlar var. Mən sadəcə olaraq indi Ali Baş Komandanımızdan sonra ordumuzda belə deyik ki, ikinci adamsız da sizdən soruşmalıyam bunu. Nədən qaynaqlanır Ermənistan tərəfinin təlaşı? Nə ilə siz onlara belə həyəcanlı qorxular? Nəsə olacaq bəlkə? İlk növbədə mən Azərbaycan xalqını təbrik eləmək istəyirəm ki, bax belə yüksək nailiyyətlər Avropa oyunlarında bu bir təfədə Azərbaycan inkişafının göstəricisidir. Kim nə deyir desin, hər şeyin nəticəsinə görə qiymət verilir. Bugün Azərbaycan bu qədər yüksək nailiyyətləri əldə etdi, bu bir təfədə Azərbaycan inkişafının göstəricisidir. O ki, qaldı bizim düşmanlarımıza, mən onları düşmandan başqa tapmıram onlara, o ki, qaldı bizim düşmanlarımıza. Düşman Azərbaycandakı gedən silahlı qüvvələrdə islahatları görür. Təbii ki, onlarda da təcrübəli adamlar var. Görürlər və bilirlər ki, bunun sonucu nə olacaq. Təbii ki, son bu hadisələr 2014-cü ildə cəbhə bölgəsində, indi ilin əvvəlindəki bu toqquşmalar oldu, döyüşlər oldu cəbhədə və düşmən böyük itkilər verdi. Bu, onlarda bir vahimə yaradıbdı, qorxu yaradıbdı. Və bunları sakitləşdirmək üçün biz sizlə danışırdıq ki, başladılar daşla, betonla orada nəsə gücləndirmək ki, bunların canını oradan istikam qurmağa, hə, o da onlara kömək eləməyəcək. Təbii ki, bunlar bunu bilirlər. Bu şayələr yayılır. Bunlar görürlər ki, cəbhədə Azərbaycan silahlı qüvvələri günü-gündən güclənir. Bunlarda qorxu yaradır. Artıq bunlarda qorxu var. Özü də mən sizə bir şey deyim, bilmirəm bunu kim deyibdir ki, deyir ki, ölümü gözləmək ölümündən də pisdir. Qoy gözləsinlər. Qoy gözləsinlər, biz də sözümüzü deyəcəyik. Söhbət ondan gedir ki, axı, bu millət 2-3 nəfərin bu cinayətkar bir siyasətin atı, axı qulu olublar. Möhtərəm cənab prezidentin sözlərini xatırlatmaq istəyirəm. Erməni əskəri ölmək istəmirsə, Ağdamda nə işi var? Füzulidə nə işi var? Valideynlər başa düşməlidir ki, o uşaqlarını Qarabağa bıraxmamalıdır. Əgər istəmirlər ki, bunların uşaqlarını məhv eləsinlər, öldürsünlər, bıraxmasınlar. Bunların buna tam hüququ var. Hətta bu yaxınlarda Avropa Məhkəməsi də bir qərar çıxartdı ki, bu Azərbaycan torpaqları da işğal olunubdur. Bəli. Ona görə də bunların tam hüququ var ki, uşaqlarını bıraxmasınlar xidmətə, Qarabağa. Mən onlara məsləhət görürüm bundan istifadə eləsinlər. Yoxsa nəticəsi pis olacaq. Təşəkkür edirəm cənab nazir, ətraflı müsahibənizə görə. Bir daha sizi Azərbaycan əskərlərinin, Azərbaycan kişilərinin, Azərbaycan xalqının bayram münasibətini təbrik edirəm. Mən də sizin imkanlarınızdan istifadə edərək Azərbaycan xalqını, şəhidlər ailələrini, silahlı qüvvələrin şəxsiyyətini bayramla təbrik edirəm. Mən bütün millətə qələbə bayramını arzulayıram. Sağ olun.